Axşamınız xeyir olsun, xanımlar və cənablar, əziz musiqi sevərlər və bütün bu müraciətlərə həm də Respublikamızın xalq artisti Fidan Hacıyeva sevərlər deyərək salamlayım. İcazə verin hər birinizi. Xoş gəlib səfa gətirmişsiniz. Bugün bu gecədən, bu musiqi ziyafətindən tamamilə əminəm ki, gözəl əhval-ruhiyyə və çox xoş təəssüratla ayrılacaqsınız. Bu günlərdə Qoca Şərqin qapısı adlandırdığımız, bizim odlar yurdumuzda, bizim qədim məmləkətimizdə, qalib Azərbaycanımızda çox əhəmiyyətli bir musiqi bayramı yaşanır. Bildiyiniz kimi, Respublikamızın xalq artisti, çox dəyərli opera ifaçımız, sənətkar Fidan Hacıyevanın adını daşıyan birinci beynəlxalq opera festivalı start götürdü. Və bu günlər içində biz olduqca istedadlı səslər, simalar, adlar tanıyacağıq. Əslində, festivalın da məqsəd və məramı Azərbaycan səhnəsinə yeni səsləri, yeni ifaçıları təqdim etməkdir. Və beynəlxalq status daşıdığından sözü gedən festival burada dünya ölkələrində tanınan səslər, müxtəlif solistlər də var və ayrıca bugünkü günə gəldikdə, əziz tamaşaçılarımız, məhz Fidan Hacıyevanın birinci beynəlxalq opera festivalı çərçivəsində bugün gənc opera ulduzlarının konsertinə toplaşmışıq. Bugün çox maraqlı səslər, debütlər, yeni ifaçılar hamımız eşidəcəyik və görəcəyik. Onlar səhnə arxasındadılar. İnanın, hamısı çox həyəcanlıdır. Gəlin, alqışlarla o həyəcanı bir səngidək, onları ruhlandıraq. Hamısına bol müvəffəqiyyətlər arzu eləyək və qədim tarixi özündə daşıyan bizim gözəl filarmoniyamız bu səhnə kimlərə şahidlik edib, bu səhnədə kimlər qədəm qoyub çıxış eləyiblər və bu gözəl şəraiti yaratdığına görə də təşəkkürümüzü bildirək, dövlətimizin musiqiyə olan, opera sənətinə olan böyük dəstəyi, qayğısı bugün təkandır bu səhnədə çıxış etməyimizə. Çox istedadlı ifaçılar görürsünüz səhnədə. Gecə boyunca onlar biri-birindən gözəl müşayiətlə bizim vokal ifaçılarımıza dəstək olacaqlar. Gəlin, bu dostlarımızı da böyük sevgilə sizə təqdim edim. Opera və balet teatrının kamera orkestri səhnədə əyləşib. Gəlin, onları alqışlayaq. Çox dəyərli musiqiçilərimiz. Onlardan bir yerdə Fidan Hacıyevanın imza atdığı daha bir ilk var. Xanımlardan ibarət Mezzo Orkestri. Onların da bugün ifası, müşahiyyəti səhnədə səslənəcək. Onlar üçün də lütfən bir alqış rica eləyəcəm. Və beləcə bu gözəl müşahiyyətlərlə biri-birindən maraqlı çıxışlar, nömrələr, dünya və Azərbaycan klassik opera ifaçılığının biri-birindən gözəl nümunələrini eşidəcəksiniz. Əziz qonaqlarımız, mən məqamı çatdırmaq istəyirəm, vacib bir nüansı sizinlə bölüşmək istəyirəm. Bu gecənin baş tutmasında təbii ki, quruluşçu rejissor qismində bütün gedişatı nizamlayan, tarazlayan dəyərli bir şəxsiyyət var. İcazənizlə onu da təqdim edeyim. Söhbət opera və balet teatrının baş rejissoru, təkcə Azərbaycanda deyil, dünyanın bir sıra aparıcı səhnələrində çox uğurlu quruluşlarla Azərbaycan mədəniyyətini hər zaman uca bir şəkildə təqdim eləyən Azərbaycanın dəyərli əməkdar incəsənət xadimi Hafiz Quliyev. Gəlin, alqışlayaq Hafiz müəllimi. Və əlbəttə ki, təqdim etdiyim bu orkestri, xanımlar və cənablar, idarə etmək üçün bizim çox əziz dirijorumuzu mən səhnəyə dəvət etmək istəyirəm. Respublikamızın xalq artisti Cavanşir Cəfərovu. Gəlin, alqışlarla qarşılayaq lütfən. Cavanşir mənim bu gecə boyunca bu orkestri idarə eləyəcək. Buyurun, maestra, alqışlarımız, xalq artistimiz Cavanşir Cəfərov. Buyurun, bu alqışlar ayrıca Cavanşir müəllim üçündür.
böyük sevgi ilə, hörmətlə sizi qarşılayırıq və artıq məqamıdır, zamanıdır ilk ifanı Cavanşir müəllim təqdim etməyimizin. Gecə boyunca səhnədəyəm və ara sıra maraqlı bu festivala aid məqamları sizinlə bölüşəcəm. İlk ifa George Bizet və Şedrindən Carmen Suitasından rəqsdir. İfa eləyəcək Mezzo Orkestri və gördüyünüz ümumilikdə kamera orkestrinin üzvləri lütfən alqışlayın, sevgi ilə qarşılayın. Giuseppe Verdi, Rigoletto operasından Herzog'un balladası. İfa edir Emin İsmailov. Se mi punge
Giacomo Puccini, Bohemia operasından Mimi'nin aryası. İfa edir Aysu Aliyeva.
Əziz qonaqlarımız, buyurun Aysu xanım, bu gözəl çiçəkləri qəbul edin. Bu gün Aysu xanımın səhnədə ilk çıxışı idi, debütü idi, əziz qonaqlar. Bəli, ilk dəfə olaraq böyük səhnəyə çıxdı və bugünkü gün mən düşünürəm Aysu sizin üçün ömürlük bir xatirə və yaddaşdır. İlk dəfə belə bir mühüm festival çərçivəsində, filarmoniyanın səhnəsində və mən bir məqamı qeyd edeyim, əziz dostlar. Gördünüz necə gözəl səs, sanki bulaq kimi axır. Bütün ifaçılarımızın səsi, ifası gözəldir. Amma Aysunu mən nəyə görə xüsusi təqdim etmək istədim? Bu həm də bir növ ailədən, nəsildən gələn bir istedaddır. Bizim Aysu, Respublikamızın əməkdar artisti, çox istedadlı ifaçımız Fərid Əliyevin övladıdır. Fərid Əliyev, təbrik edirəm. Övladınızın çox uğurlu bir çıxışına bugün şahidlik elədiniz. Və Aysu xanım, təbrik edirik. Uğurlarınız bol olsun. Buyurun, yola salırıq sizi. Alqışlarımız. Yeri gəlmişkən, Fərid bəy, sizi təbrik edirik, həm də dünən möhtəşəm idiniz. Carmen operasında Jose obrazını böyük bir məharətlə yaratdınız. Fidan xanımla bərabər doğrudan da bu bir başqa quruluş idi, səhnə idi. Təbrik edirik sizi və dünən solistlərimizdən möhtəşəm olanı, mükəmməl olanı əslində onların hər biri idi. Amma daha bir adı qeyd etmək istəyirəm. O da bugün bizim tamaşaçılarımızın arasındadır. Respublikamızın xalq artisti, çox dəyərli professor, gözəl ariyaların, operaların əsas səslərindən biri Gülnaz xanım İsmayılova. Gəlin alqışlayaq Gülnaz xanımı. Çox gözəl ifaçımız Gülnaz xanım. Sevirik sizi. Mən Gülnaz xanımı həm də nəyə görə vurğuladım? Bir qədər əvvəl Emin İsmayılovun ifasını eşitdiniz. Emin İsmayılovun müəllimi Gülnaz xanımdır. Və indi Gülnaz xanımın daha bir yetirməsi, daha bir tələbəsi səhnəyə gələcək. Bu, Şəms Qəhrəmanovadır. Giuseppe Verdi'nin Rigoletto operasından Cilda'nın ariyasını ifa eləyəcək. Alqışlarla qarşılayaq. Thank you.
Giacomo Puccini, Bohema operasından Kolya'nın aryası. İfa edir Ruslan Persan. Təşəkkür edirik sizə Ruslan. Mən bir məqamı qeyd edeyim. Gördüyünüz bax bu gənc ifaçı bu yaxınlarda dünyasını dəyişən və çox nadir Azərbaycan səhnəsinin bas səslərindən biri olan Əli Əskərovun övladı idi və düşünürəm ki, atasının ruhu şaddır. Belə övladının uğurunu görür göylərdən. Bax, budur sənət, əziz dostlar. İnsanlar müəyyən bir çevrədə böyüyür, dünya görüşü ilə yanaşı, həm də görüb götürdüyü ailəsindən məqamlar olur və görün, bugün neçə-neçə solistimiz sanki öz ailə ənənələrini davam etdirmək üçün səhnəyə gəliblər. Onların hər birinə parlaq səhnə həyatı arzu edirik. Və bir nüansı sizinlə bölüşüm. Bugün, əziz qonaqlarımız, bax, gördüyünüz bu ifaçılar, bu səhnədə olan gənc səslər, Azərbaycan Milli Konservatoriyasının tələbələri var onların arasında və bizim Milli Konservatoriyadan söz düşmüşkən, bu konservatoriyanın xidmətləri böyükdür Azərbaycan incəsənətinin, musiqisinin inkişafında və bugün zalda bu konservatoriyanın rektoru, bizim çox hörmətli, çox əziz professor və Respublikamızın xalq artisti Siyavuş Kərimi iştirak edir. Mən çox istəyirəm alqışlayaq Siyavuş müəllimi. Böyük hörmətlə, böyük sevgi ilə salamlayırıq sizi. Siyavuş müəllim, siz təkcə elmimizə deyil, konservatoriyanın inkişafına deyil, həm də bəstələrinizlə, musiqimizə nə böyük töhfələr vermişsiniz. Var olun sənətkar, yaşayın, yaradın. Xoş gördük sizi. Eyni zamanda Bakı Musiqi Akademiyasının bugün tələbələri bu səhnədə yer alır və əlbəttə ki, dəyərli xalq artistimiz, hörmətli Fərhad Bədəlbəylini də gəlin bir alqışlayaq bərabər. Bununla yanaşı səhnədə, əziz dostlar, Fidan Hacıyevanın
2015-ci ildə yaratdığı və bu da dövrümüz üçün bir ilk idi. Şəxsən öz vokal musiqi məktəbinin tələbələri iştirak edirlər burada və düşünürəm ki, Fidan xanım 2015-ci ildə bu addımı atmaqla həm də nə qədər yeni istedadlı insanlara qapı açdı. Və maraqlı bir özəlliyi var məktəbin. Orada təkcə musiqi savadı olan insanlar təhsil almır. Müxtəlif sahələrə aid insanlar, amma içində bir oxumaq sevgisi, bir musiqi alətində çalğı təqdim etmək sevgisi varsa, həmin adamlara da qapılar açıqdır. Və müxtəlif sahələrə aid olmalarına baxmayaraq, onlar bu musiqi məktəbində təhsil alırlar. Musiqi ilə təmas imkanları var və mən düşünürəm ki, bu ən gözəl bir xidmətidir Fidan xanımın, həm də bizim klassik opera sənətinə. Və bugün Mezzo orkestrindən mən bir qədər əvvəl bəhs elədim. Həmin orkestrin konsertmeisteri Kübra xanımı da istəyirəm yaxşı-yaxşı bir alqışlayasınız. Ona da uğurlar, müvəffəqiyyətlər arzu edək. Kübra xanım şadır sizi də görməyə musiqiçilərimiz sırasında. Və nəhayət mən səhnəyə çox gözəl bir ifa təqdim etmək üçün bu gecənin səbəbkarı, festivalın deyək ki, ideya müəllifi, onu həyata reallaşdıran insan, bir çox maraqlı partiyaların, ariyaların ifaçısı, Respublikamızın xalq artisti, bir çox beynəlxalq vokal və opera müsabiqələrinin qalibi və laureatı Fidan Hacıyevanı dəvət eləyəcəm. Alqışlayaq gəlin, Respublikamızın xalq artistini, çox dəyərli sənətkarımız. Birinci Beynəlxalq Opera Festivalının təşkilatçısı və aparıcı qüvvəsi Fidan xanım, uğurlar arzu edirik sizə. Və Fidan xanım bizim üçün Carmen operasından Sigidilyanın ifasını təqdim eləyəcək. Buyurun, alqışlayaq, sevgi ilə qarşılayaq. Respublikanın xalq artisti Fidan Hacıyeva. Fidan xanım, lütfən bircə dəqiqə rica eləyəcəm. Gəlin mikrofonun önünə zəhmət olmasa. Gəlin yaxşı-yaxşı alqışlayaq. Bu musiqi gecəsini, musiqi ziyafətini bizə təqdim etmək üçün buyurun, daha bir çiçək gətirirlər sizə Fidan xanım. Baxın, səhnədə qalmağın avantajları necə çoxdur. Görün, nə gözəl heyranlarınız. Mən istəyirəm tamaşaçılarımızın elə qarşısında Fidan xanıma bir sualla müraciət edeyim. Hər halda maraqlıdır. Məqsəd nə idi? Məramınız nə idi bu festivalı keçirməkdə? Buyurun. Çox sağ olun. Axşamınız xeyir xanımlar və cənablar.
Təşəkkürümü bildirirəm ki, bugün Beynəlxalq Opera Festivalı gəlmişsiniz. Çox sağ olun. Məqsədim bir dənədir ki, opera sənətini inkişaf eləmək, gənclərə yol göstərmək və qoy həmişə Azərbaycanın opera sənəti yüksəkdə olub, həmişə də yüksəklərdə də olsun. Və bir daha da sizə təşəkkürümü bildirirəm. Çox sağ olun. Burada mən əzizlərimi görürəm. Siyavuş müəllim, sizi salamlayıram. Çox sağ olun, bugün gəlmişsiniz. Bütün qonaqları salamlayıram. Gözəl balaca tələbəm var. Mayra xanım gəlib, Kamilaçka buradadır. Çox sağ olun, hər birinizə təşəkkürümü bildirirəm. Çox sağ olun, biz sizə minnətdarıq, Fidan xanım. Biraz sonra yenidən sizi gözləyirəm səhnədə. Və yeri gəlmişkən, Fidan xanımın musiqi məktəbinin kiçik yaşlı tələbələri də Qarımın operasında o qədər məharətlə səhnəyə çıxdılar. Elə zövq idi onları izləmək. Mən də dünən tamaşaçılar sırasındaydım. Və inanın ki, inanılmaz bir zövqdür. Onlarda sənətə məhəbbət yaranır artıq bu yaşlarından etibarən. Demək ki, opera sənətimiz inşallah hamımız ümid eləyirik, arzu eləyirik ki, etibarlı əllərə ötürülür. İndi isə gəlin bizim dahi bəstəkarlarımızdan biri Fikrət Əmirovun yaradıcılığından bir gözəl əsər eşidək. Sevil operasından o məşhur Dilbərin ariyasını bizim üçün Nurlanə Əskərova təqdim edəcək. Fikrət Əmirov, Sevil operasından Gülüşün Ariyozası. İfa edirlər Günel Əsədova və Aytən Cəbrayıllı. Ay gülüşüm
Üzeyir Hacıbəyli, Koroğlu operasından Həsən xanın ariyası. İfa edir Araz Əsədli. Minayı biriklərə şad oldurun. Minayı biriklərə şad oldurun. Şap doldurun, şap doldurun. Şarap, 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 şarap. Bayandaz döşüyün o gelen yola. Versen seni kadınlar, salsın kol kola. Geysin rekkaseler, taze maltarın. Paşaya gösterin, ölçenin varın. Bütün adamları çağır bir haber. Onu aldadalım belki bir teher. Doğrudur düşmelik neyleyim teger. İndi sülhe girmek eyni meslehet, eyni meslehet, eyni meslehet. Gerek ahır koyam bu üsyanlara. Her gün bir musibet doğur hanlara. Bütün adamları çağır bir haber. Onu aldadalım belki bir teher. Doğrudur düşmenik neyleyim fəqər. İndi sülhe girmek eyni məsləhət, eyni məsləhət, eyni məsləhət. Gerek alxır qayan bu üsyanlara. Her gün bir musibet doğur xanlara. Minayı biriklərə şap doldurun. Minayı biriklərə şap doldurun, şap doldurun, şap doldurun. Şarap, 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 şarap. Bayanda az döşüyün o gelen yola. Bəzən seni kadınlar salsın qolqola. Geysin rəqqasələr, taze paltarın. Paşaya göstərin ölkənin. Charles Gounod, Romeo ve Juliette operasından Juliette'nin valsı. İfa edir Zümrüt Davudova.
Kristof Gluck, Orfey ve Evridika operasından Orfey'in ariyası. İfa edir Asim Muradov. Giuseppe Verdi, Rigoletto operasından Gilda'nın ariyası. İfa edir Ülker Rüstemova. Thank you.
Eleyerek her bir ifaçımıza. Görsez ne kadar kövrek, ne kadar onlar heyecanlıdılar ama bir o kadar hoşbəxt qayıdırlar səhnədən. Təbii ki, bu da sizin reaksiyalarınız, alqışlarınız, diqqətiniz, sevgiyle qəbul etməyinizdir. Əzizlərimiz, Fidan Hacıyeva 1-ci Beynəlxalq Opera Festivalının bu günlər ərzində 27 aprel və 3 may tarixlərində baş tutmasında təbii ki, tamaşaçı dəstəyi öz yerində. Bu, ən əlahiddə və əhəmiyyətli bir məsələdir. Amma tamaşaçılarımızın dəstəyi ilə yanaşı, əzizlərimiz, bizə qurumlar və təşkilatlar var ki, onların da məxsusi dəstəyi oldu və onlara böyük minnətdarlığımızı bildirmək istəyirik və bir neçəsinin icazənizlə adını söyləyim. Təhsil nəşriyyatına sonsuz minnətdarlığımız, poliqrafiya rəhbəri Tural bəyə və Ruslan bəyə göstərdikləri dəstəyə və poliqrafik o məsələlər baxımından yanımızda olduqlarına görə. Azər Ekspres, sonsuz minnətdarlığımız, Crystal Groups Companies, sonsuz təşəkkürümüz, Big Ben şirkətinə və bu 7 gün ərzində Fidan Hacıyevanın bütün səhnələrdəki o gözəl libaslarını çox özünə məxsus şəkildə hazırladığına görə yeni Azərbaycan brendi olan Singular şirkətinə təşəkkürümüzü bildiririk. Hələ bu günlər içində bu şirkətin çox maraqlı, fərqli tərzdə səhnə geyimlərini Fidan xanım daşıyacaq. Onlara fəaliyyətində bol-bol müvəffəqiyyətlər diləyirik. Bundan əlavə Azərbaycan tədris ocaqları, ali məktəblər var ki, onlar böyük sevgi ilə bizim yanımızdadılar. Azərbaycan Tibb Universiteti, Slavyan Universiteti, Biznes Universiteti, Pedagoji Universiteti, Texniki Universitet, onların tələbə və rəhbər heyətinə dərin təşəkkürümüzü bildiririk və hamısına böyük alqış və sevgimizi səsləndiririk. Bu günlər ərzində bizimlə olduqları üçün çox sağ olun, var olun əzizlərimiz. Gecəmiz davam edir. Bəli, yeni səslər, yeni ifalar, gənc ifaçılarla tanışlığımız bu minvalla davam etməkdə və hal-hazırda mən səhnəyə duet ifası üçün iki istedadlı şəxsi dəvət edəcəm. Dahi Üzeyir Hacıbəyli, Arşın Malalan Aperettasından Əskər və Gülçöhrənin duetini dinləyəcəyik. İfa eləyəcəklər Adil Həsənov və Aysel Abdullayeva. Öyrənib bir fən doldum, görən hər iş xən doldum. Öyrənib bir fən doldum, görən hər iş xən doldum. Hər bir dərdə mən doldum, səni gördüm, bən doldum. Hər bir dərdə mən doldum,
Seni gördüm ben doldum. Ele ben doldum, ele ben doldum, ele ben doldum Dilber. Durabilmem yar sensiz. Ele ben doldum, ele ben doldum, ele ben doldum Dilber. Üzeyir Hacıbəyli, Arşın Malalan Apirettasından Gülçöhrənin Naləsi, ifa edir Aytən Cəbrayıllı. Thank you.
Əziz qonaqlarımız, bizə informasiya dəstəyi göstərən qurumlar, təşkilatlar var. Onların da bircə-bircə adını çəkib təşəkkür eləyək. Gördüyünüz kimi, hal-hazırda Mədəniyyət Televiziyasının kameraları çalışır və bu gözəl gecəni onlar lentə alırlar, yaddaşlara yazırlar. Təşəkkürümüz Mədəniyyət kanalına. Mən buradayamsa, təbii ki, bu təşəkkürü etməliyəm. Azərbaycanın İctimai Televiziyası informasiya dəstəyinə görə minnətdarlığımız Xəzər Televiziyasına, KTV, Azərtac, Milli Az, Trend Az, Day Az informasiya agentliklərinə çox sağ olsunlar. Onların hər biri operativ şəkildə işıqlandırır bütün festivalın gedişatını. Gecəmiz isə davam edir və dahi Müslüm Maqamayev yaradıcılığına müraciət etməyin zamanıdır. Şah İsmail operasından Aslan Şahın ariyasına qulaq asaq. Anar Həmidlinin ifasında. Thank you.
Falivo, İtalyan mahnısı. İfa edir Rəhman Əzizli. Qonaqlarımız, mən bu gecə haqqında bəzi məqamları artıq sizin diqqətinizə çatdırmışam və onu da söyləyim ki, sizə hal-hazırda Fidan xanımın yaradıcılığında ən mühüm yer tutan Carmen operasından biz bir gözəl ifa eşidəcəyik. Amma buna qədər söyləyəcəyim məqamlar var. Baxın, indi bizim gözümüzün qarşısında səhnəyə çox gənc, yaraşıqlı, bəylərdən və gözəl xanımlardan ibarət xor heyəti toplaşır. Və mən onlar haqqında bir məlumat verim sizə. Azərbaycan Milli Konservatoriyasının tələbələridir səhnədə gördüyünüz, əziz dostlar. Alqışlayaq gəncləri, lütfən. Və bu tələbələrdən ibarət Milli Avaz Xor Kollektivi hal-hazırda ifalarını təqdim eləyəcəklər. Onların bədii rəhbəri Doçent Leyla Zalıyeva, xormeyster Aytən Aslanovadır. Onlara da alqış təşəkkür payımız var. Görün, necə möhtəşəm və necə gözəldirlər. Sözün əsl mənasında bu Azərbaycanda yeganə və yeni bir akademik
tərzdir və gənclərdən ibarət bir səslərdir. Hamısı tərtəmiz, hamısı çox yeni, istedadlıdırlar. İndi özünüz bunu görəcəksiniz. Yeri gəlmişkən Fidan xanım həm də Milli Konservatoriyada vokal kafedrasında çalışır. Orada pedaqoji fəaliyyəti var. Bundan əlavə Fidan xanımın çox vacib bir xətt keçir yaradıcılığında. O, Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarının Hərbi Nümunəvi Ansamblinin rəisidir, mayordur. Yəni, bu cür bir rütbəni də artıq daşıyır. Çox gözəldir, fəxr edicidir. Bizim xanımlarımızın bu şücayəti tarixən olub, var və bugünə də gəlib çatır. Bir də çox vacib bir nüans var, əziz qonaqlarımız. Fidan xanımın ümumiyyətlə bütün yaradıcılığı boyu, bu yaradıcılığın parlaq baş tutmasında, onun rahat səhnə fəaliyyəti ilə məşğul olmasında çox böyük bir dəstək göstərən insan var. Bu, onun həyat yoldaşı Philip Naylor-dır. Bir istərdim, onu da bir alqışlayaq. O, hər zaman... ay, nə gözəl. Philip Naylor. Philip, thank you very much for your supporting. Thank you very much for your love to Azerbaijan music. Azərbaycan musiqisinə onun xüsusi bir məhəbbəti var və biz ona dərin təşəkkürümüzü bildiririk. Hər konsert Fidan xanımın yanındadır, ona dəstəkdir. Və bir sirr açım qoy sizə, madam ki, belə bir xoş gecədir, biri-birimizlə belə ürəkdən bölüşürük. Fidan xanımla Philip Naylor'ın tanışlığı da əslində karmına görə baş tutub. Bəli, qoy bilməyənlər bunu bilsin. Gözəl gecələrin birində Philip bəy bir tamaşaçı olaraq gəlir zala. Demək, həmin gecə Fidan xanım səhnəyə Carmen obrazında çıxmalı idi. Və o Carmen-i görüb anlayır ki, o onun qəlbinin Carmen-idir. Fəth eləyir onun qəlbidir Philip bəy. Və beləcə onların tanışlığı başlayır, ömür yolları başlayır. Bugün onlar gözəl bir ailədir, 3 övladları var və dəstəkdir Philip hər zaman Fidan xanıma. Bu, özü gözəl bir nümunədir. Həm səhnə fəaliyyətini, həm şəxsi həyat fəaliyyətini aparmaq üçün yeni səhnədə başlayanlara. O ki, qaldı Carmen operasına, Fidan xanımın yaradıcılığının ana xəttini məhz Carmen operası təşkil edir. O hər zaman deyir ki, mən Carmen oynamıram, Carmen mən özüməm. O mənim yaşantılarım, o mənim daxili dünyamdır ki, mən onu sadəcə olaraq səhnəyə gətirirəm. Və ilk dəfə olaraq görkəmli opera ifaçımız Fatma Muxtarovadan eşidib bu partiyanı, aşiq olur Fidan və daha sonra Carmen-i ifa etməyə başlayır. Hətta zamanında görkəmli opera ifaçısı Tamara Sinyavskaya, hansı ki özü də Carmen-i ifa eləyib, o Fidanla görüşlərin birində məhz Fidanın ifasında Carmen-i görmək arzusunda olduğunu bildirir və illər sonra o bunu həm də seyr eləyir Carmen-i Fidanın ifasında. Fidan Carmen ilə dünyanın bir çox ölkələrində çıxış eləyib və bir çox ölkələrdə onu haqlı olaraq Carmen obrazının tam ifaçısı statusunu veriblər, adlandırıblar. Çünki doğrudan da mükəmməldir Fidan xanım. Və hal-hazırda biz yenidən belə bir fürsətimiz var ki, o məşhur Georges Bizet'in Carmen operasından Habanera'nı dinləyək. İfa edir Azərbaycanın xalq artisti Fidan Hacıyeva. Si tu n'aimes pas, je t'aime.
Respublikanın xalq artisti, əvəz olunmaz karmenimiz Fidan Hacıyevanı alqışlayaq. Təşəkkürümüzü bildiririk. Milli avaz, görün necə möhtəşəm, necə gözəl bir xor heyəti. Cavanşir müəllim, sizə sonsuz təşəkkürümüz. Maestro, Respublikanın xalq artisti Cavanşir Cəfərov. Çox sağ olun, var olun. Alqışlayaq, gecə boyunca onun idarəçiliyi ilə gördüyünüz bu orkestr biri-birindən gözəl ifalar təqdim etdi. Fidan xanım, sizə uğurlar arzu edirik. Bu gecə möhtəşəm idi siz və ətrafınızda toplaşan bütün heyət. Və sonda, əziz qonaqlarımız, biz Fidan Hacıyeva 1-ci Beynəlxalq Opera Festivalının bütün iştirakçılarına sertifikatlar təqdim olunur. Və indi gecə boyunca izlədiyiniz ifaçılar sertifikatları ilə bir yerdə səhnəyə təşrif buyururlar və hamı bərabər, hə Fidan xanım, gözəl olar məncə, son bir ifanı eşidək Traviata operasından Libiamo. Bütün solistlər alqışlarınızla buyursunlar səhnəyə. Və Fidan xanımla bərabər gecənin son ifasını təqdim edəcəklər. Qoy bu festival Azərbaycan səhnəsinə, mədəniyyət dünyasına yeni səs və sədaları ilə seçilsin və yaddaşlarda qalsın. Buyurun dostlar. Omne dolci fremiti, e sushi
Beləliklə, xanımlar və cənablar, Fidan Hacıyeva 1-ci Beynəlxalq Opera Festivalı çərçivəsində gənc opera ifaçılarından ibarət konsert sona çatır. Hər birinizə dərin təşəkkürümüzü bildiririk. Bir daha gəlin solistləri alqışlayaq. Bir daha bu səhnədə sizə əsl sənət nümayiş edən insanları alqışlayaq. Xalq artisti Fidan Hacıyeva. Xalq artisti maestro, bizim hörmətli Cavanşir Cəfərov. Opera və balet teatrının kamera orkestri üçün alqışlar. Metro orkestri üçün alqışlar. Kübra xanım, sizə məxsusi alqış, təşəkkür eləyirik. Alqışlarımız. Gecənin quruluşu rejissoru Hafiz Quliyevə minnətdarlığımız. Bütün qonaqlarımıza, sənət sevərlərə, musiqi sevərlərə, yaşasın opera sənəti, opera musiqisi, Azərbaycan mədəniyyəti və bugün qələbəmizlə dünyaya meydan oxuduğumuz kimi gəlin arzu eləyək ki, bütün dövr və zamanlarda mədəniyyətimiz, incə sənətimizlə meydan oxuyaq dünyaya. Necə ki, bunu illər boyunca edirik. Və bir daha dəstək olan bütün qurumlara, təşkilatlara, tədris ocaqlarına sonsuz minnətdarlığımız. Fidan xanım, yekun olaraq ürəyinizdən keçən təşəkkürlər varsa, buyurun, sizi də eşidək. Çox sağ olun, Salih bəy. Siz bugün hər şey demişsiniz. Mənim də artıq sözə ehtiyac yoxdur. Mən sizə təşəkkürümü bildirəm. Çox sağ olun ki, gəldiniz və bu gənclərə dəstək oldunuz. Çox minnətdaram, çox sağ olun. Təşəkkür edirik. Var olun, yeni görüşlərə qədər.